ABŞ'ın Kaliforniya ştatının sakini Facebook'ta qorxulu ismarız yazıb. Səhəri isə koronavirustan ölüb. Onun hekayəsini BuzzFeed News yayımlayıb. Bu zarafat deyil. Küçəyə çıxarsınızsa maska taxın və sosial məsafəni qoruyun. Mənim kimi lənətə gəlmiş axmaq olmayın, deyə 51 yaşlı Thomas Macias özünün sosial şəbəkədəki hesabında yazıb. Yaxın qohumlarının sözlərinə görə, karantin müddətində Macias bütün tələbləri yerinə yetirib, maska taxıb, məsafə gözləyib, insanların cəmləşdiyi yerlərdən qaçıb. Ancaq məhdudiyyətlər aradan götürüldükdən sonra o, dostları ilə açıq havada əylənməyə gedib. Burada da koronavirusa yoluxub. Axmaqlıq edərkən anamı, bacımı və digər ailə üzvlərimi təhlükəyə atdım. Bu ağır təcrübə oldu. Ümidvaram ki, sağalaram. Hamınızı sevirəm, deyə o, ismarıcında əlavə edib. Ancaq Macias qorxunç xəstəlikdən bir daha ayağa qalxa bilmədi və ismarız yazdığının səhəri günü COVID-19-un yaratdığı ağırlaşmadan dünyasını dəyişdi.